Dostlar, axşamınız xeyir olsun. Bir bir, bir bəzi həvəslərlənin birinə çəkinə bilmədim kanala ürlü sayım. Eee, görürəm burada bir izləyici xanım. Eee, seçim barədə xahiş elibdi. Açım. Eee, həyatınızda necə biri olacaq? Səhvləmirəmsə belə bir sualı idi. Necə inanc olacaq həyatınızda? Və baxaram, məlumiyyətə 3 variant olacaq həyatımızda. Necə bir insan olacaq? Xarakteri necə olacaq? Həyatımızdakı insan. Səhvləmirəmsə belə bir sual var idi, xahiş eləyibdi. Bakalım göreyim hayatımızda nece bir insan olacak. Seçim varyantlarınızı. Hayatımızdaki insan nece biri olacak. Nece bir insan olacak hayatımızda. Seçin dostlar. Hansı variant işleyirsinizsə. Birinci variantdan başlayırız. Bəli. Yaxı, birinci isə qısqançı insan olacaq. Çox böyük ehtimal ki. Sənətinə gəldikdə, e, ola bilsin polis ola bilər, vayern ola bilər, həkim ola bilər və belə 3 variantdır. Belə sahələdə işləyən insan ola bilər. E, sonra bu insan hər şey barədə məlumat toplamağı xoşlayır. Bəzən deyək ki, nəseqizli işləri də ola bilər. Belə bir xüsusiyyətə malik bir insan olacaqdı. Belə. İkinci variant necə insan olacaq həyatımızda? Mhm. Burada elə bir insan olacaq ki, də ikinci variantda. Bu insan həyatının həyatın hər tərəfinə düşünən insan olacaq. Yəni El adam var olduğu an belə indiki zam indiki zamanda da də yəni yaşayır. Yəni məsələn nə tə diyirlər? Sabahını ola bilər bəzən düşünməyə bilər də. Yəni uzun qocalığını düşünməyə bilər deyək ki də. Bu burdakı insan hələ həyatın hər tərəfini düşünəcək. Özündəki indi bu adamın deyək ki indi nəyə maddi tam əlaqəli etməx üçün ki maşını olar. Ətdən elə maraqlıdırsa sizə. Bəzən həyatında baxdı yer ki, bəzi şeylər e, bəzən yaxşı gedir, yəni bir bir, bir nə də durmur. Həmişə hərəkətli olan insandır, yəni bir sözdən. Hərəkətli olan insandır. Filosof bundan çox böyük ehtimal ki, məsələn bu dəqiqə qadınlar bura qadınlar baxırsa, qadın izləyəcəyə deyirəm. Məsələn bu kişi xaylağı Çox qadınların marağını marağını çəkən kişi xayallarıdır. Kişi xayallarına baxırsan, onlara deyirəm ki, bu qadın bir çox kişinin xoşuna gələn qadındır, da, qızdır belə. Da belə bir insandır bu. 3-cü variantda necə insan olacaq həyatınızdakı insan? Burada daha çox maddiyat maraqlandıracaq bu insanı, yığcam olacaq, qənaətçi olacaq, ehtiyat eləyən insandır, sabahın düşünən insandır. Burada da çox böyük ehtimal ki, maddiyat yaxşılıqla belə bir insan olacaq. Bu yaxşı insandır. Pis toy, yəni pis bir cəhətdə deyil, yəni qənaətçi olmaq. Ərkən də əli sıx olmasın əsas məsələ. Yəni <laughs> hə, nə eht lazımdır. Bax belə dostlar. Eee bəzən ola bilər. Mən rastlar açanda, mən bir kart üçün açıram də dostlar. Bəzən elə kart çıxır ki, mən orada Ə, istəyirəm tamamlayım da məsələn elə bir mənası mənalı kartlar olur ki, onları gərək ə, tam bir məna oxuya bilməyəndə deməli bir kartda artıq kömək üçün açıram ki, tamamlansın fikrim. Ona görə də fikirləşminkə birinci variantda iki kart taşdın, birinə üç atdın, birinə açmadım. Yox, əsas məsələ sualın cavabıdır, dostlar. Kartların sayına fikir verməyin. Elə insanlar olur görürsüz də, hani paylaşmalar olur. Bir suala kolodanın yarısını açırlar. Olmaz. Çünki həm onu oxumaq düzgün deyil, mə mənasızdır. Da. Bir birisiz bir kart min məna verir hətta. Bunun rənginə qədər, ordakı hər xırdəsi məna verir. Yəni təsəvvür elin, bir suala kolodanın hardasa bir 3-dən 1 faizini, 3-dən yarısını açırlar orda. O şey, düzgün də yerləşəy olmaz, dostlar. Buna görə də kartların sayına baxmayın, əsas cavablara qulaq asmağa çalışın dostlar. Öpürəm, çox sağ olun, məni izləyirsiniz. Minnətdaram sizə. Sağ olun.